Mingəçeviri şəhəri, Xətai 9 nömrəli bina çox bərbat bir gündədir. Çirkli su, kanalizasiya suyu binanı məhv edir. Diddilidən, ağcaqanaddan heç bir sakin məhlədə oturub dincələ bilmir. Çox bir acınacaqlı vəziyyətdəyik. Xahiş edirik, bu məsələ üzrə kömək edəsiz bizə. Bura hansı küçədir? Xətai 9. Xətai 9. Məlumat üçün bildirir ki, bura dəfələrlə bu sakinlər, burada yaşayan insanlar, Xətai küçəsinin 9 sakinləri dəfələrlə müraciət eləsə də, İcra hakimiyyətinin burada görüşdə də dəfələrlə şikayət eləsələr də gəlib buranın su idarəsi necə düzəltmirlər. Hər dəfə bir bəhanə ilə gəlib suyu çəkirlər, amma orada axıntı olduğuna görə və ağcaqanad dərinliyindən də durmaq olmur. Axıntı olduğuna görə su təzədən yenə də yığılır. Evdə, binada, burada. Qoxudan evdə oturmaq olmur. Ağcaqanad əlindən heç bir yanı pəncərə açmaq olmur. Bax, insanlar görürsünüz şey yandırırlar, bax, yumurta qabığı ki, o ağcaqanadların qarşısından alsınlar. Evin içini, adamdan qabaq evin içinə şey, ağcaqanad girir. Baxın, bax, bura, indi daş olsaydı atardım, görün nə qoyda dərinliyidədir. Baxın. Çox pis vəziyyətdədir. Yəni, su dərindir, daş gözlüyü, harası bir metrə qədər su dərinliyidədir. Bax, turbalar, hamısı bunlar dəyişilməlidir. İki gün çəkirlər, ondan sonra bir daha oradan dolur. Durba da onsuz da xarabdır. Belə bir vəziyyətdir. Bak, bu cür binalar İnsan. Hər bir yerdə var. Və bu cür parvalar, kanalizasiya suyu axıdılan binanın parvalar var hər yerdə var. İndi göstərəm. Baxın. Ya, görürsünüz. Bak, ağcaqanadları da görürsünüz. Da. Bu bütün padezlər, bütün padezlər bu gündədir. Baxın, ağcaqanadları mən görürsünüz ya, yox. Adamın ağzına gedir. İnanırsınız, burada elə adam olub ki, xəstəxanaya boğulmadan gedib, boğazın yuyulanda görsənib ki, ağcaqanadın qanadları qalıb adamın boğazında. Yəni, bu qədər ağcaqanad çoxdur. Xəstəlikdir, antisanitariyadır, gigiyenə. Baxın da, bax, görürsünüz. Ağcaqanadın səsini işitirsiniz. Baxın. Bak, ağzından da yağışma gelir, ne olur? Epidemioloji idarəsində xahiş edirik, bura bir əncam çəkin. Bəli, buyurun. Deyir qardaş, bax, deyir babalıqqa, deyir xa, əyğın qoysan düz dizə kimi gedir. Su təzə çəkilir, deyirsiniz bu. Su bəli, təzə quruyubdur. Hı. Hər gün bu padval belə olur, indi bu günlərim indi olubdur. Adam əyə qatıb keçmək olmur. Lıqqadır, teyxan lıqqadır. Bir arada çəkilişlər göstərirdilər ki, padvalları təmizləyirlər. Padval deyə təmizləyirlər, arada da budur. Ha, padval təmizləyirlər. Düzdür, bunu məsələn onlarda yaşayışçılar turluyor. Bunu bəli, bunu hansısa ha. Kimsə turlaya bilər, amma deyə padval təmizləmək. Özləri də gəlib, girib deyə təmizləyə bilmirlər. Hamısı var deyə belə it aburundadır. Dolmuş deyə ağzı qədər deyə evin dalını bir həftə şişdi, axırı qopdu hamısız yerə. Bax, dal pəncərəni açsın, iyi götürür elə. Sırağa gün gəlir suları çəkib boşaldır. Yəni, kanalizasiyanın birinin ağzında lük yoxdur. Gedib baxaq.